Martın 19-da Qubadlı rayonu ərazisində Ermənistanla dövlət sərhədində yeni hərbi hissə sərhəd komendantlığı xidməti döyüş fəaliyyətinə başlayıb. Təbrik edirəm! Bununla əlaqədar təşkil olmuş mərasimdə Dövlət Sərhəd Xidməti rəisinin müavini general-leytenant Azad Ələkbərov çıxış edərək yeni hərbi hissənin fəaliyyətə başlaması münasibətilə Dövlət Sərhəd Xidmətinin rəisi general-polkovnik Elçin Quliyevin təbrikini şəxsiyyətə çatdırıb. Çıxışda tədbirin vətən müharibəsində xalqımızın haqq mübarizəsinin tarixi zəfərlə başa çatması, şanlı qələbənin coşkusunun yaşandığı dövrə, eləcə də milli mənəvi irsimizin və ənənələrimizin rəmzi sayılan Novruz bayramı ərəfəsində təsadüf etməsi xüsusi vurğulanıb. Azərbaycan Respublikasının ərazi bütövlüyünün bərpa edilməsi, o cümlədən Ermənistan Respublikası ilə dövlət sərhədinin azad olunmasından sonra Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin Müzəffər Ali Baş Komandanı cənab İlham Əliyevin tapşırığına əsasən bu ərazilərdə qısa müddət ərzində artıq sayca 4-cü hərbi hissənin xidməti döyüş fəaliyyətinə başlanmasının azad edilmiş dövlət sərhədlərimizin etibarlı mühafizə altına götürülməsi prosesi üçün böyük əhəmiyyət kəsb etməsi qeyd olunub. Tədbirin sonunda xidməti fəaliyyətinə yüksək nəticələr göstərmiş bir qrup hərbi qulluqçu təltif edilib. Mərasimdə Azərbaycan Respublikasının hərbi prokurorluğunun nümayəndələri də iştirak edib. Yeni hərbi hissənin xidməti döyüş fəaliyyətinə başlaması və Novruz bayramı münasibətilə Azərbaycan sərhədçilərini təbrik edib, dövlət sərhədlərinin etibarlı mühafizəsi kimi fədakar fəaliyyətlərində xidməti müvəffəqiyyətlər arzulayıblar. Sonra mərasim iştirakçıları sərhəd komendantlığının hərbi qulluqçularının xidməti döyüş fəaliyyətinin yerinə yetirməsi üçün yaradılmış şəraitlə tanış olublar. Cabir Məmmədov, Səs TV.